Həsə ol, dur, dur Həsə ol. Sən xahiş edirəm, düz əməlli çək. Gic-gic, gəh burnum, gəh ağzım, gəh qulağım. Tüf çək məni, tüf. Tüfoy sən, heçər. Mən özüm onlara ayrı-ayrı çəkmişəm ki, qulağı, burnu. Sonra puzzle kimi birləşdirim də. Tüfoy sən, başım istəyəm. Ay, gic, nə yirəm mən puzzle-ı? Bilirsən ki, bugün mənim yasımdır, niyə mənim qanımı qaraldırsan? Təbrik eylər, təbrik eylər. Çək, çək, sən canını yaxşı çək. Eşdir, sən Çəkirəm, amma bir xahişim var. Hə. Mən nə deyəcəm onu eləyəsən. Yaxşı? Yaxşı, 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 çək. İndi bağa qulaq as, bağa qulaq as. Əli qoy, şey, başının arxasına. Ay, sağ ol, bax budur. Sinə ver qabağa. Ay, sağ ol. Dodağı da qabağa ver. Bax budur, bax bu. Bax bunu deyir, bax bu. Həlakət, mən başa düşmürəm. Sən mənim şəklimi çəksən, yoxsa məni pis yola çəksən. Bu nə deməkdir, dodaq, madaq. Mən sən üçün nəyəm, model zadam. Əsəqqal, eşlisən, bunu xarici jurnallarda görmüşəm bu şəkilləri. Prost, indi mən yaşdan məndən böyüksən də adını deyəmirəm o jurnalları. Sən bana qulaq as da, qulaq as, bana beynim çoğun. İndi nasıl jurnalı deyirsən, elə şey istəmirəm. Qulaq as da, mən qulaq as da, mənim kimlə beynimi xarab eləmə. Qulaq asma, indi şəkilliyi çəkirəm. Dodağı çişləyib bana gözmü, yaxşı, davay, davay. Aço, bak budur, bak budur, bak. Hakan, sen bana kimle hesap sanırsan? Yaz şekil istiyorum, yaz. Palatkada bak, böyle şekil olsun. Hadi bildim de, koy, basa düştüm de. Kulak as, sen beynimi karar vereme, kulak. İndi, çekirem, çekirem. Paltarı soyunup, hoplanırsan suya, lepeleri vursan üstüne, pozalar versen. Başa çıkın, mas, mas gönderme, mas. Ne pozaları? Felaket, ben neyim? Ben Pamela Anderson'am. Yoksa obüsüyem, bubüsüyem, başım karar olup. Çekme, çekme, sen istemem. Sen Pamela'dan neyin nesiydi? Dava çekme, istemem. Cehenneme çek, özüm gülersin. Beyin karar. Siyah bak, siyah yanır, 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 yanır. Öf! Öf! Bir de görüm, bu şirin hardadır. Alo! Alo! Şirin ne terdi? Nenem uzman kılman doktor. Hansı uzman? Ne oldu lan bu kabir sandığa molla keçenden sonra ne yadı tanımırsan ucay? Nenem kulak al. Ecehanlıksa dur gel bura şahpuzluyam. Gözlüyorum. Men de ağzın şirin olsun. Şirin, şirin, şirin. Gör ne diyeyim, gör ne diyeyim, şeye kurban olam. Mən bu alkatelim təzətdə, mən bu nosundan gesindən başım çıxmır. Və mən bu no krovkasını böyle sürüşdürən kimi nə internetdən arvad paltarları da böyür azmıyım, sifariş gəlli. Hə, zan etsən, nə olar, özüm verərəm, özüm verərəm. Bu da sən, bu da sən, yaxşı, özüm verərəm. Gələ. Yetti dənə Natsno XXL razmıyım. Niyinlə mən bu, eynimə dolmur, böyür azmıyım. Niyinlə mən bu, pay atonlar. Kimdir? Nəşirim badamlı, gəlim, oxuyurlar, mahnını keçatın qoyurlar. Alo, bəli, uzman qılman doktordur, bəli, buyurun. Kürəyvə çoban çıxıb, üz vermişsən, qardaş, üz ver... Çiban çıxıb, hə, telefon təzədir, ekidən birə. Sən ora bir sənə qoy, zəli qoy, zəli, özü o zədə çəkəcək. Hə, gözü toxdur da, istəmə. Sən o zəli bir iki həftə at saxla, qoy təzdən ola, soğursun da o şübbultu ilə. Öpürəm, öp. Ala, lap da, lap elə. Ala, lap elə. Açan, yıqma mə. Bax, bax. Yıqın da, nə olsun, bir dəfə qalın. Yıqın harda. Siyah da.